dostlar, bu videoda sizə bütün bədəniniz üçün istifadə edə biləcəyiniz sadə maska təqdim edirəm. Videoya başlamazdan əvvəl mənə dəstək olmaq üçün videonu bəyənib paylaşmağı unutmayın. Bu sadə maska üçün bizə sadəcə olaraq pomidor və şəkər lazımdır. Evdə təkcə üz və əlləriniz üçün deyil, bütün bədəniniz üçün istifadə edə biləcəyiniz bir maskadır bu. Bir ədəd pomidoru götürürsünüz, yarı bölürsünüz və şəkərə batırırsınız. Və bu pomidorla təkcə üzünüzü deyil, istədiyiniz yerlərinizi, bədəninizi istədiyiniz yerlərini bu pomidorla ovursunuz. Bu şəkildə. Şəkər bitdikdə təkrar şəkərə batırırsınız pomidoru və istədiyiniz yerlərinizə sürtürsünüz. Pomidorun möcüzəvi təsirini bilirsiniz, ağardıcıdır, dərini hamarlaşdırır, təravətləndirir, ləkələri açır. Şəkər dəri üçün inanılmaz faydalıdır, dərinin qurumasının qarşısını alır, dərini normallaşdırır. Maskanı dərinizdə 15-20 dəqiqə saxladıqdan sonra ilıq su ilə durulaya bilərsiniz.